Hoş gördük aziz izleyicilerim. Sizinle bugünkü görüşümüzde Avrupalı ilk seyyah kadın olan Carla Serena'nın Zagatala hakkında hatıralarıyla sizi tanış edecek. Ta kadim zamanlardan İpek yolu üzerinde yerleştiğinden ve odlar yurdu Azerbaycan'ımıza dünyanın muhtelif ülkelerinde bulunan seyyahların, tacirlerin, diplomatların büyük marağı olmuştur. Belə ki, onlar ta qədim zamanlardan zaman zaman Azərbaycanda olmuş, Azərbaycanda səfərlər etmiş və bu səfərlərdən zəngin təəssüratlarla öz elinə, obasına qayıtmışlar. Sonra onlar öz təəssüratlarını xatirələrində, eləcə də yazdıqları kitablarda əks etdirmişlər və bu kitablarda onlar Azərbaycan xalqının yüksək qonaqpərvərliyindən, onun təbii sərvətlərindən, təbii coğrafi şəraitinin gözəlliyindən, qədim adələrindən sevə-sevə bəhs etmişlər. Xalqımız haqqında belə geniş məlumat verən, sevə-sevə onu tərənnüm edən insanlardan birisi də Avropada ilk qadın səyyah olan Carla Serena olmuşdur. Carla Serena 19-cu əsrin axırlarına yaxın, yəni 1877-ci ildə səyahətə çıxmış, Avropa ölkələrini gəzdikdən sonra o deməli Skandinaviyada ölkələrində eləcə də Rumuniyada, Moldoviyada, Türkiyədə, Yunanistanda və başqa ölkələrdə olduqdan sonra Gürcüstana gəlmiş və Gürcüstandan da Azərbaycana keçmişdir. Və o səfər təəssüratlarını Mənim Səyahətim adlı bir kitabda əks etdirmişdir. Və bu kitab o dövrdə çox geniş yayılmış, dəfələrlə çapılmış, məşhur yazıcı Victor Hugo kitaba ön söz yazmış və bu ön sözündə bu Carla Serena'nın xatirələrini yüksək qiymətləndirmişdir. Carla Serena bu əsərinə görə Fransız Coğrafiya Cəmiyyətinin müxbir üzvü seçilmişdir. Carla Serena Azərbaycana səyahətini Zagatala'dan başlamışdır və o Gürcüstandan Zagatala'ya keçmiş və o dövrdəki Zagatala'nın ictimai siyasi həyatı haqqında, Zagatala'dakı vəziyyət haqqında ətraflı məlumat vermişdir. Carla Serena'nın bu məlumatları bugünkü günümüz üçün də çox əhəmiyyətlidir. Yəni 19-cu əsrin ikinci yarısında tariximizi, adət-ənənələrimizi, bölgəmizi tanımaq baxımından çox qiymətlidir. Və həmçinin bu xatirələrində Carla Serena bədbəxt qoşularımız olan ermənilər haqqında da iki çoxlu maraqlı əhvalatlar yazmışdı və bunların ikisi ilə də sizi tanış edəcəyik. Carla Serena onu da qeyd edək ki, Zagatala'da olarkən şəhər qalada, Zagatala qalasında qalmışdı. Bu dövrdə Rusiya-Türkiyə müharibəsinə hazırlıq gedirdi. Odur ki, qalanın komendantı rayondakı bölgəmizdəki şübhəli adamları həbs edərək zindana qalaya salmışlar və zabit qadınları da şəhərdə tək başına küçəyə çıxmağa qorxurdular. Məhz belə bir məqamda Carla Serena xatirələrində yazır ki, mən sərbəst olaraq küçədə gəzirdim, bilirdim ki, Rus əskərlərinin müşahidə ilə gəzsəm, mənə hücumlar, onlar məni təhdir edirlər. Ancaq mən sərbəst gəzəndə heç kim məni incitmirdi və mən Zagatala'da Avropanın mərkəzi şəhərlərində olan yüksək şəhərçilik mədəniyyəti gördüm. Carla Serena həmçinin şəhər qalasında həbsdə olan o dövrün tanınmış rayonumuzun, bölgəmizin ağsaqqallarını haqqında da təəssüratlarını göstərir və deyir ki, onların gözlərində düşmənə qarşı, ruslara qarşı bir nifrət hissi vardı. Onlar deməli, hamı əlləri, ayaqları zəncirlənmiş bu insanlarda öz işlərinə bir inam hissi vardı, bir məlum edilməzlik hissi var idi. Və bədnam qoruşlarımız haqqında da Carla Serena fikirlərini söyləyərək göstərir ki, deməli, mən Gürcüstandan Zagatala'ya keçərkən, Azərbaycana keçərkən faytonçu ilə yanaşı mənə bir müşahidçi ilə demək vermişlər. Bu, demək, bir erməni idi. Onun kəmərindən xəncər, qılınc, pistolet, revolver asılmış və həmçinin o bir gecə şərab şüşəsi də götürmüşdü. Yol boyu mənim cəngavərim, yəni Carla Serena bir yumorla təsvir edir bu hadisələri, yol boyu mənim cəngavərim bu şərab butulkasının şüşəsindəki şərabdan içir, deyir, gülür və şənlənirdi. Qəflətən bir fit səsi eşitdik. Bunu eşitəndə mənim cəngavərim cəld dizlərim üstünə salınmış, sərilmiş şəli götürdü, şələ bürünərək faytonun bir küncünə qısıldı. Sonra gördük ki, atlılar bizə tərəf gəlirlər. Axşam alatoranlıq idi və atlar bizə yaxınlaşanda mənim cəngavərim cəld faytondan tullandı və təkərin arxasında gizlənməyə başladı.
Bu gelenler Gürcü odunçularıydı. Onlar faytoncu vasitəsilə mənə çatdırdılar ki, mənə laxa çatdığı bir yemək təqdim edirlər və əvəzində məndən qəpik quruş istəyirlər. Mən məmnuniyyətlə onların bu xahişini yerinə yetirdim və soruşdum ki, cəngəllərim o ac deyil ki, və işarə edədim ki, dəstə başçılardan biri onun üstündəki şalı götürsün. Onlar elə ki, şalı üstündən götürüldü, mənim cəngəllərim bir kulon cərdiyi ilə qaçmağa başladı. Mən öz cəngəllərimi, öz kişimi bir də növbəti dayanacaqda gördüm. Məlum oldu ki, mənim cəngəllərim məndən qorxaraq qaçmışdı. Adətən kişinin kişiliyi onun dar ayətə sınanır. Mənim cəngəllərim, mənim kişim də belə çıxdı. Mən onu növbəti dayanacaqda gördüm. O heç nə olmamış kimi deməli, deyir, gülür və məni gözləyirdi. İkinci belə bir hadisə Şəkidə baş verir. Belə ki, Karla Serena Şəkiyə girərkən, Şəkidə notariusun evində gecələməli idi. Notarius da erməni idi. Odur ki, deməli, köməkçi vasitəsilə notariusu çağırır, lakin bu zaman qapıya bir xidmətçi çıxır və xidmətçi göstərir ki, onun ağası evdə yox idi. Yoxdur. Ancaq Karla Serena sonradan öyrənir ki, deməli, notarius evdə imiş. Sadəcə o, pulunun üstünə pul gətirəsi adamları evində qonaq saxlayır. Karla Serena'dan təbii ki, pul götürə bilməzdi. Ona görə də o, gökəri vasitəsindən çatdırır ki, evdə deyil. Və Karla Serena növbəti bir ünvanı bilmək üçün, axşam olduğu üçün həmən xidmətçidən kibrit istəyir ki, yandırsın, növbəti ünvanı oxusun. Bu zaman xidmətçi əlində kibrit olduğuna baxmayaraq deyir ki, mənim ağam evdə yoxdur, mən sizə heç nə verməyəcəm. Və bütün bu iki hadisə ermənilərin, demək ki, erməni xislətini açmaq baxımından, onlar haqqında doğru, dürüst demək, fikir yaratmaq baxımından çox qiymətlidir. Karla Serena öz xatirələrində həm də qeyd edir ki, Zaxatala'dan Şəkiyə qədər uzanan yolda hətta Amerikan tacirlərinə də rast gəlmək olardı. Yəni, burada böyük bir ticarət yolu yerləşirdi. Onu da qeyd edək ki, Karla Serena haqqında biz xatirələri Zaxatala'dan bəhs edən bu kitabımızda 14. kitabımızda vermişik. Bundan başqa Azərbaycanda fransız dilli bir sayt var, Yol Qoşağı. Bizim istedadlı jurnalistimiz vətənpərvər bir insan olan Zeynəb Kazımova bu demək sayta rəhbərlik edir və biz Karla Serena ilə əlaqədar, onun Zaxatala ilə əlaqədar xatirələrinin əks olunduğu məlumatları məhz bu sayta vermişik. Bundan bir 5-6 il qabaq bu bütün milyonlarla fransız dilli oxuculara bu sayt vasitəsilə bu məlumatlar çatdırılmışdır. Diqqətinizə görə çox sağ olun.